Necə ki, seçki demokratiyanın yeganə elementi deyil, eləcə də belə bir söz var, ifadə var ki, seçki günü seçkinin yeganə elementi deyil. Yəni, seçki günündən daha böyük bir anlayışdır. Təxminən onda biz 1989-cu ildən başlayası olacağıq. Çünki belə bir anlayış var, 89 inqilabı. Yəni bu nə deməkdir? Kommunist sisteminin dağılması və ondan sonra yaranan yeni ölkələrin, yeni millətlərin idarəçilik formasını seçməsi, yeni idarəçilik forması seçməsi. Bu bir çox hallarda demokratik oldu. Yəni demokratiyanı seçdilər idarəçilik forması kimi. Qərbi təqlid edərək, yəni bu Qərbin sanki bir imitasiyası idi və Qərbdən də buna dəstək gəlirdi ki, yeni yaranan dövlətlər bunlar demokratik olsun. Bu çox maraqlı bir təcrübə idi və hətta bu tarixin sonu kimi qiymətləndirildi bəzi deməli alimlər tərəfindən. Francis Fukuyamanı demək olar ki, hamı tanıyır indi. Tarixin sonu, dünyanın sonu anlayışına çox yükləndi o vaxt insanlar. Sanki bu belə bir mərhələdir ki, artıq bütün ölkələr bundan sonra, bütün xalqlar demokratiyanı, liberal demokratiyanı bir idarəçilik forması kimi seçəcəklər və beləcə də davam edəcəklər. Sonrakı tarix 2000-ci illər, 2010-lar, 20-lər və s. göstərir ki, əslində bu o qədər də dəqiq deyildi bu təsbit. Çünki demokratiyadan geri çəkilmə başladı. Maraqlı məsəl üçün bir fikir var idi o vaxt ki, demokratiya tranzit, yəni keçid. Sonradan aşkar oldu, məlum oldu ki, əslində demokratiyaya doğru getmirdi bir çox cəmiyyətlər. Yəni bu siyasət elmində tranzit deməli tranzit suizənni, transit bias deyirlər. Yəni bir çox məqalələr, bir çox kitablar yazılırdı. O fikirlə, o fokusla ki, bu cəmiyyətlər, bu ölkələr hamısı demokratiyaya doğru gedir. Yəni hamısı getməlidir demokratiyaya doğru və s. Yəni reallıqlar təbii ki, yerlərdə biraz fərqli idi. 2000-ci illər dediyim kimi demokratiyadan geri çəkilmə idi. Amma əslində bəlkə də geri çəkilmədən getmir söhbət. Söhbət ondan gedir ki, cəmiyyətlər fərqli cür inkişaf edirdi. İdarəçilik başqa cür qurulurdu. Və burada 3 amil məncə çox vacibdir. Birincisi mədəniyyət, ikincisi tarix, üçüncüsü coğrafiya. Və bunun deməli nəticəsində, bu faktorların nəticəsində hər ölkədə özünə uyğun idarəçilik forması təşəkkül tapmağa başladı. Təbii ki, bəzi ölkələr daha demokratik formaya doğru getdilər. Bu da dediyim kimi hansısa konkret faktorlarla bağlı idi. Demokratiyanı indi biz biraz incələsək, yəni ki, demokratiyanın özü nədir? Belə bir çox yayılmış fikir var ki, seçki demokratiyanın əsas elementidir. Bu təbii ki, doğrudur. Çünki demokratiya xalqın hakimiyyəti anlayışı olduğu üçün burada kollegial idarə etmədən gedir söhbət. Kollegial idarə etmə üçün də gərək insanların, belə deyək, əksəriyyətinin fikri nəzərə alına. Ona görə, məsəl üçün, təmsilçi demokratiya anlayışı ortaya çıxır ki, insanlar seçilir və onlar xalqı təmsil edir. Liberal demokratiya da təmsilçi demokratiya kimi başa düşülür. Sosial demokratiya da eyni. Seçki təbii ki, çox mərkəzi elementidir. Çünki seçki həm də legitimlik verir. Yəni, bir çox sənədlərdə və biz istinad edəcəyik, yəni Kopenhagen sənədi var 1990-cı ilin. Bu, deməli, Avropa Əməkdaşlıq və Təhlükəsizlik Konfransı yarananda ilk əsas fundamental sənəddir ki, ümumiyyətlə
ölkələrin, bunu imzalayan ölkələrin ATƏT, sonradan ATƏT çərçivəsində deməli Birləşmiş Ölkələrin öhdəliklərini ortaya qoyur. Demokratiya və insan azadlıqları baxımından və çox detallı şəkildə açır. Məsəl üçün seçki necə olmalıdır və s. və s. O sənəd deyir ki, seçki demokratik idarə etmənin legitimliyini təmin edən əsas elementdir. Məsəl üçün, bunu deyir. Amma təbii ki, seçki demokratiya üçün yetərlidirmi? Təbii ki, deyil. Və o sənəd, dediyim kimi, yəni bir çox fərqli məqamlara toxunur ki, onlar olmadan demokratiya mümkün deyil. Təxminən belə. Məsəl üçün, onlardan biri hüququn üstünlüyü anlayışıdır. Və sənəddə bir çox bəndlərdə bu qeyd olunur. Hüququn üstünlüyü, the rule of law məsələsi çox ciddi məsələdir. Və ya məhkəmələrin müstəqilliyi bir anlayış olaraq, bir deməli konsept olaraq. Sonra birləşmə azadlığı. Birləşmə azadlığı ayrıca bir bənd kimi qeyd olunub ki, vətəndaşların, fərdlərin və ya qrupların istədikləri kimi birləşmək, təşkilatlar qurmaq, birliklər qurmaq, partiyalar yaratmaq və rəqabətdə iştirak etmək, yəni hakimiyyət uğrunda rəqabətdə iştirak etmək hüququ var. Eyni zamanda birləşmələr sadəcə siyasi deyil. Məsəl üçün, Həmkarlar İttifaqı, müxtəlif fərqli maraqlar ətrafında ola bilər. Yəni, söhbət sadəcə hakimiyyətdən getmir. Yəni, vətəndaşların öz istəkləri və maraqları üzrə deməli, birliklər yarada bilərlər. Bu da demokratik idarə etmənin vacib hissəsi hesab olunur. Ondan sonra toplaşmaq azadlığı, məsəl üçün, bu çox müzakirə olunan bir mövzudur demokratik sistemlərdə və toplaşmaq azadlığına nə qədər məhdudiyyətlər gətirilə bilər, hakimiyyət tərəfindən, hökumətlər tərəfindən, dövlət hara qədər icazə verməlidir və s. və s. Yəni, bu da qeyd etdim. Yəni, bunları biz sadalayırıq ki, seçkidən başqa hansı elementlər demokratiyanı təşkil edir. İfadə azadlığı çox vacib elementdir və əslində ifadə azadlığı bəzi nəzəriyyəçilərə görə həm də birləşmək və toplaşmaq azadlıqlarını özündə ehtiva edir. Yəni, o da bir ifadə növü olduğu üçün ifadə azadlığı və mətbuat, söz azadlığı və s. Yəni, bu da çox vacib elementlərdir. Və s. və s. Yəni, demokratiya ilə məşğul olan və hətta məşğul olmayan insanlar gündəlik deməli həyatda bu şeyləri çox eşidirlər. Siz məsəl üçün mətbuata baxırsınız, televiziya açırsınız, xəbərləri izləyirsiniz və görürsünüz ki, bir çox hallarda demokratik idarə etməyə bir ideal olaraq yaxınlaşmaq üçün bu haqda siz eşidirsiniz. Toplaşmaq, birləşmək, ifadə azadlığı, mətbuat azadlığı, jurnalistlərin məsəl üçün azadlığı. Bunlar hamısı təşkil edir deməli demokratik sistemin əsas elementləridir də. Dediyimiz kimi, yəni seçki və bunlar. İndi əgər seçkiyə girsək, yəni demokratiyadan çıxıb giririk indi seçkiyə, seçkini ayrıca götürsək bir element kimi, seçki də əslində çox maraqlıdır. Çünki necə ki, seçki demokratiyanın yeganə elementi deyil, eləcə də belə bir söz var, ifadə var ki, seçki günü seçkinin yeganə elementi deyil. Yəni, seçki günündən daha böyük bir anlayışdır. Bu nə deməkdir? Bu deməkdir ki, seçki bir proses olaraq vətəndaşların azad, ədalətli, qorxusuz, təzyiqsiz, öz həm passiv, həm aktiv seçki hüququndan
istifadə etmək imkanlarını ehtiva edir. Yəni, aktiv və pasiv seçki hüququ nədir? Siz seçilmək istəyirsinizsə, harasa, bu parlament ola bilər, prezident ola bilər, bələdiyyə ola bilər, bu pasiv seçki hüququdur. Yəni, sizi seçirlər. Aktiv hüquq odur ki, siz özünüz səs verməyə gedirsiniz. Bu, aktiv hüquqdur, seçici hüququdur, suffrage deyirlər buna. Və bunun da, yəni ki, çox müxtəlif tələblər var buna qarşı. Yenə də həmin Kopenhagen sənədinə biz qayıtsaq, 90-cı ilin seçkinin, yəni sadəcə səs vermə gününün deyil, seçkinin necə keçirilməsi ilə bağlı çox müfəssəl, orada çox ətraflı bir izah var. Bütün prinsiplər, standartlar, normalar və sonradan bu standartlar və normalar beynəlxalq standartlar və normalara çevrilir ki, ölkələr bunları icra etmək öhdəliyi götürüblər. Bu standartlar və normalardan əlavə həm də yaxşı təcrübələr və ya ən yaxşı təcrübələr, best practices məsələsi var. Məsəl üçün, Avropa Şurasının seçki məsələlərində ən yaxşı təcrübələr kodeksi var. Bu, dediyim kimi, yəni yazılmış normalar, standartlar deyil, öhdəlik deyil bunlar. Amma bunlardan istifadə etsələr ölkələr daha yaxşı olar, deyir beynəlxalq hüquq, beynəlxalq ictimaiyyət. Seçki günündən, səs vermə günündən kənarda olan məsələlər hansılardır? Yenə qayıdırıq o demokratiyada sadaladığımız əsas elementlər ki var, onlara ki, onlar olmasa, onların yaratdığı mühit formalaşmasa, seçkinin azad, ədalətli olmağı haqda artıq şübhələr yaranır. Və ya seçkinin bütövlüyü və düzgünlüyü, belə bir anlayış da var, integrity of elections. Yəni ki, bir ölkədə seçki nə qədər düzgündür, nə qədər tamdır. Nədir bu elementlər? Birinci, təbii ki, o fundamental azadlıqlar, bayaq sadaladığımız birləşmə, toplaşma, ifadə, mətbuat və s. Yəni, siyasi kontekst, siyasi, belə deyək, fon bundan ibarətdir. Seçki başlamamışdan əvvəl. Yəni, seçki prosesi hələ başlamayıbdır. Ölkədə bunlarla bağlı vəziyyət nədən ibarətdir? Bunu anladıqdan sonra ikinci mərhələ, baxılan mərhələ və kontekst hüquqi çərçivədir. Ölkədə olan qanunlar, normativ aktlar, konstitusiya, müxtəlif kodekslər, məsəl üçün seçki məcəlləsi, hansı dərəcədə, nə qədər azad və ədalətli seçkinin keçirilməsinə imkan yaradır? Burada, təbii ki, məsəl üçün, ölkələr burada fərqlənir. Mənim özümün də işlədiyim müxtəlif ölkələr olduğu üçün deyə bilərəm ki, məsəl üçün, elə ölkələr var ki, məhdudlaşdırıcı hüquqi çərçivə yaranır. Yəni, bir çox mənalarda. Məsəl üçün, seçki günü deməli, müşahidəçilər hansı hüquqlara sahibdir? Həm praktikada, həm kağız üzərində. Və ya namizədlərin qeydiyyatı üçün tələblər nə qədər sərtdir, nə qədər beynəlxalq standartlara uyğundur, normalara uyğundur və ya yaxşı təcrübələrə uyğundur. Orada çox müxtəlif elementlər var. Məsəl üçün, ölkələr vətəndaşlıq tələbi qoyurlar namizəd üçün və ya ölkədə müəyyən müddət yaşamaq tələbi qoyurlar namizədlər üçün və s. və s. Bunlar nə qədər məhdudlaşdırıcıdır, məsəl üçün. Bunlar hamısı o hüquqi çərçivəni göstərir ki, ölkə seçkini nə qədər əslində sərbəst, azad keçirməyə qadirdir. Köhnə ölkələrlə yeni ölkələr arasında fərqlər var. Məsəl üçün, elə ölkələr var ki, orada seçki məcəlləsi yoxdur, amma bir çox qanunlar var, fərqli qanunlar var ki, onlar tənzimləyir seçkini və s. Bunlar amma daha çox metodoloji məsələlərdir. Növbəti mərhələyə biz keçirik və bu da seçicilərin qeydiyyatı məsələsidir. Seçicilərin qeydiyyatı çox vacibdir.
həm seçicilərin qeydiyyatı, həm ölkənin müxtəlif deyək ki, seçki dairələrinə bölünməsi məsələsi. Yəni o seçki sistemi necə qurulur? Məsəl üçün burada nə qədər dəqiqdir hökumət, nə qədər qanunlar düzgün işləyir, seçki qurumları nə qədər dəqiq işləyir və ümumiyyətlə seçki administrasiyası nə qədər müstəqildir hakimiyyətdən, nə qədər peşəkardır, nə qədər ədalətli yanaşır, elə bu həmin dediyimiz o namizədlərin qeydiyyatı məsələsinə və s. və s. Növbəti mərhələ seçki təşviqatı mərhələsidir. Kampaniya, seçki kampaniyası ki, bu ən çox görünən, yəni vətəndaşın, yəni kənardan müşahidə edən insanın ən çox gördüyü həmişə seçki təşviqatı olur. Bunun da çox fərqli standartları, prinsipləri var ki, sərbəst toplaşma imkan verilirmi? Məsəl üçün, elə ölkələr var ki, problemlər yaranır bu ilə bağlı. Məhdudlaşdırıcı taktikalar, siyasətlər izlənir. Elə ölkələr var ki, sərbəstdir. Görürsünüz, yəni bu yaxınlarda məsəl üçün Türkiyə seçkisini biz izləyirdik hamımız. Çox böyük auditoriyalar, çox fərqli siyasi görüşlər və çox maraqlı mesajlar. Düzdür, orada qütbləşmə məsəl üçün çox gözə çarpan idi. Bəzən hiss olunurdu ki, məsəl üçün nifrət var nitqlərdə, çıxışlarda. Bölücü bir kampaniya idi, taktikadan istifadə edirdi namizədlər. Amma çox vacib olan bir məqam var ki, sərbəst, azad keçirilir seçki təşviqatı. Çox az müdaxilələr olurdu, yəni ciddi hansısa böyük problemlər yox idi seçki təşviqatı ilə bağlı və bu çox vacibdir. Yəni ki, seçki təşviqatında nə qədər, niyə vacibdir bu? Çünki vətəndaş üçün, seçici üçün məlumatlı qərar vermə seçki ilə bağlı anlayışı var. Informed choice. Məlumatlı qərar vermə odur ki, sənə təqdim olunan müxtəlif fikirləri, müxtəlif siyasi görüşləri eşidə bilirsən, onların üzərində düşünə bilirsən, qərar verə bilirsən və s. Əgər seçki təşviqatı və ya namizədlərin qeydiyyatı məhdudlaşdırıcıdırsa, vətəndaş artıq məlumatlı qərar verə bilmir. Məlumatlı seçim eləyə bilmir. Ona görə məsəl üçün bəzi ölkələrdə təxminən rəqabət süni formalaşır. Çünki seçiciyə həqiqi seçimlər verilmir. Həqiqi seçim, məlumatlı qərar imkanları verilmir. Bunu da danışdıq, yəni seçki təşviqatı. Sonra gəlir media məsələsi. Bu da təbii ki, çox dəyişir. Bu günlərdə sosial medianın, sosial şəbəkələrin inkişafı ilə daha əvvəllər belə idi ki, məsəl üçün qanunlar bütün namizədlərə, bütün partiyalara eyni dərəcədə məsəl üçün televiziyada imkanların yaradılmasını təmin edirdi və ya tələb edirdi. İndi təbii ki, namizədlər, partiyalar bunlar özləri tapırlar seçici ilə görüşməyin yolunu. Yəni sosial şəbəkələr bu dəqiqə çox aktiv rol oynayır və mənim məsəl üçün işlədiyim missiyalarda, beynəlxalq missiyalarda biz artıq seçki təşviqatını əvvəllər ancaq media, yəni ənənəvi mediadan biz bunu izləyirdik. İndi həm də sosial mediaya baxırıq. Düzdür, orada təbii ki, o ədalətlilik, dövlətin təmin etməli olduğu, deyək ki, öhdəliklər, onlar biraz daha qəlizdir, daha mürəkkəbdir, bəzən yoxdur. Amma yəni prinsip nə idi əvvəllər? Ənənəvi media ilə bağlı dövlət və eləcə də özəl media qurumları bütün deməli namizədlərə eyni şəraiti yaratmalı idi, aşağı-yuxarı. Ədalətlilik prinsipi. Eyni zamanda seçki təşviqatı, kampaniyanın işıqlandırılması da ədalətli olmalı idi. Sadəcə namizədə yer vermək deyil,
Eyni zamanda məsəl üçün necə işıqlandırılır? Yəni orada məsəl üçün bir namizədə 90%, o birisinə 10% vermək artıq ədalət prinsipini pozur. Bu da media məsələsi, yəni o işıqlandırma məsələsi. Məhkəmələr haqqında biz danışdıq. Məsələn, çox vacib element seçki prosesində bu şikayətlərin qəbul olunması, onların baxılması, məhkəmələr nə qədər müstəqildir, nə qədər qərəzsizdir bu məsələlərdə, məsələn, bu da çox vacibdir. Yəni gördüyümüz kimi çox böyük bir spektr var ki, seçkiyə necə baxılır və bayaq qeyd etdim, unutmadan onu da deyim ki, Kopenhagen sənədinin ayrıca bir bəndi var ki, bu sənədi imzalayan dövlətlər ki, bütün ATƏT ölkələri bunu imzalayıb, həm də yerli və beynəlxalq müşahidəçilərin seçkidə iştirakını təmin etməlidir. Və yenə də deyirəm, yəni bu sadəcə səsvermə gününə aid olan bir şey deyil. Seçki prosesi adətən, məsəl üçün 2 ay, 3 ay ölkədən asılı olaraq davam edir və bu müddət ərzində müşahidəçilər o prosesi izləyə bilməlidir və onlar hesabat yaza bilərlər, onlar müraciətlər edə bilərlər seçki qurumlarına və s. məhkəmələrə. Gördüyümüz kimi, yəni necə ki demokratiya sadəcə seçkidən ibarət deyil, eləcə də seçki də sadəcə seçki günündən ibarət deyil. Yəni hər iki anlayış əslində çox daha genişdir və bunları belə də görmək lazımdır. Yəni və mənə elə gəlir ki, əgər biz demokratiyanı tam anlamaq istəyiriksə, sadəcə seçki ilə məhdudlaşa bilmərik. Müasir dünyada nə baş verdi? Əvvəllər düşündüyümüz kimi seçki, demokratik seçki və ya seçki bir proses kimi, bir alət kimi sadəcə demokratik sistemlərə aid deyil. Və bu haqda bir çox ədəbiyyat var, kitablar yazılıb bu haqda. Məsəl üçün, Sovet İttifaqı belə seçki keçirirdi, alternativsiz seçki idi, rəqabətsiz seçki idi, amma seçki idi. Seçkinin bu mənada çox insanlar üzərində, əhali üzərində çox qəribə, bəlkə də mistik bir təsiri var. Yenilənmə təsiri var. Hakimiyyətin yenilənməsi. Hətta hakimiyyətin içində dəyişikliklər olmasa belə, düzdür, çox vaxt, məsəl üçün, hakimiyyət özünü yeniləyir seçki nəticəsilə, daha güclü mandat əldə edib, məsəl üçün, kabineti dəyişə bilir bir lider, yəni prezident, məsəl üçün, seçki nəticəsində. İstənilən halda söhbət nədən gedir? Söhbət ondan gedir ki, seçki artıq demokratiyanı aşıb. Yəni, seçki bir alət olaraq çox müxtəlif idarə etmə formalarında istifadə olunur və təməlində legitimlik məsələsi durur. Və bəzən bizə elə gəlir ki, məsəl üçün, avtokratik sistemdə seçki legitim deyil və ya seçkinin legitim olmaması haqqında siz fikirlər eşidirsiniz, fərqli tənqidçi fikirlər eşidirsiniz, amma nəticə etibarilə görünən odur ki, seçki ümumiyyətlə siyasi sistemin, siyasi hakimiyyətin, elitanın fərqi yoxdur. Dediyim kimi, demokratiya olsun, avtokratiya olsun, legitimliyini artırır, hakimiyyətə daha güclü mandat verir. Thank you.